Salam dəyərli izləyicilər. Zəhmət olmasa videonu bəyənib fikirlərinizi yazın. Rəylərdə Xankəndi Azərbaycandır yazaq. Bakının tələbləri, 8 kənd, təzminat, qaçqın, xaçatriyan. Qərbin danışıqlar formatları Azərbaycan üçün maraqsız olub, o qərbdə almaq istədiyi hər şeyi Ermənistandan bu platformalarda alıb. Axaraz xəbər verir ki, bunu Ermənistan parlamentinin müxalif Ermənistan fraksiyasının deputatı Artur Xaçatriyan deyib. Onun sözlərinə görə Qərb platformasında, yəni Praqada Ermənistan başnaziri Nikol Paşinyan ilk dəfə olaraq Qarabağı Azərbaycanın bir hissəsi kimi tanıyıb. Xaçatriyan iddia edib ki, Bakının Granadada, Brüsseldə, indi isə Vaşinqtonda görüşməkdən imtina etməsi yeni müharibə anlamına gəlir. Hətta erməni deputat Bakının İsraillə HEYM sistemlərinin alınması ilə bağlı 1,2 milyard dollarlıq müqavilə imzaladığını xatırladıb. Xaçatriyanın sözlərinə görə Bakı təxminən 8 kənd, eksterritorial dəhliz, təzminatlar, qaçqınların qaytarılması kimi istəklərini gizlətmir və Ermənistanı Qərbi Azərbaycan adlandırır. Heç kim özünə təsəlli verməsin ki, Qarabağı udan Azərbaycan Ermənistanı rahat buraxacaq, erməni deputat bildirib. Gürcüstan Müdafiə Naziri niyə qəfil İrəvana səfər etdi? Gürcüstan Müdafiə Naziri Cuanşir Burçuladzenin Ermənistana səfər çərçivəsində Papikyanla qarşıdakı il üçün hərbi əməkdaşlıq sahəsində saziş imzalaması mümkündür. Axaraz xəbər verir ki, Sputnik Armeniya bu iddia ilə çıxış edib. Verilən məlumatda Ermənistan və Gürcüstan arasında müdafiə sahəsi istisna olmaqla müxtəlif sahələrdə ikitərəfli əlaqələrin inkişaf etdiyi qeyd olunub. Ermənistan və Gürcüstan müxtəlif sahələrdə ikitərəfli əlaqələr qurur, lakin uzun illərdir ki, ölkələr müdafiə sahəsində əməkdaşlıq sahəsində nəzərə çarpacaq nəticələr əldə edə bilmirlər. Burçuladzenin səfər üçün seçdiyi vaxt da bu sahədəki çətinliklərin göstəricisidir. Bir qayda olaraq, idarə rəhbərləri ilin birinci yarısında qonşu və dost ölkələrə rəsmi səfərlər edirlər. Nazirlər əməkdaşlıq planı imzalayır və cari il üçün görüləcək tədbirləri müəyyən edirlər. Lakin bu dəfə Gürcüstanın Müdafiə Naziri ilin sonunda Ermənistana səfərə gəlib. Nazirlər sonuncu dəfə 2022-ci ilin mayında Ermənistanın Müdafiə Naziri Suren Papikyanın Tiflisə rəsmi səfəri zamanı ikitərəfli sənəd imzalayıblar. Ona görə də ola bilsin ki, bu dəfə ikitərəfli görüşdə Burçuladze və Papikyan 2024-cü il üçün əməkdaşlıq müqaviləsi bağlasınlar. Bir qayda olaraq, əməkdaşlıq sazişi ikitərəfli strateji, yüksək səviyyəli səfərləri, hərbi təhsil və hüquq sahəsində qarşılıqlı fəaliyyəti nəzərdə tutur. Tərəflər əsas istiqamətlər, strateji planlaşdırma, təhsil, tibb, hərbi polis üzrə razılığa gəlib. Səfərin səfir Sumbatyanın Müdafiə Nazirinin müavini Leyla Çikovani ilə görüşdən sonra baş tutmasına xüsusi diqqət çəkilib. Maraqlıdır ki, Gürcü rəsminin səfəri Tiflisdəki səfir Aşot Sumbatyanın Gürcüstan Müdafiə Nazirinin birinci müavini Leyla Çikovani ilə görüşündən dərhal sonra baş tutub. Görüşdə iki ölkə arasında əməkdaşlıq məsələləri müzakirə edilib və mövcud proqramlar nəzərdən keçirilib. Nazirlərin görüşü isə həm Tiflis, həm də İrəvan üçün mühüm əhəmiyyət kəsb edir. Regionun təhlükəsizlik arxitekturasında aparıcı rola iddialı olan Gürcüstan Ermənistanın baxışını bilməlidir. İndi ölkələr hərbi tibb və təhsil sahəsində əlaqələri inkişaf etdirmək potensialına malikdir. Yeri gəlmişkən, Gürcüstan infrastrukturların, qaz kəmərləri, neft kəmərləri və dəmir yolları təhlükəsizliyini təmin etmək üçün təlimlərin təşkilində Azərbaycan və Türkiyə ilə əməkdaşlıq təcrübəsini Ermənistanla bölüşə bilər. Ermənistan-Gürcüstan birgə təlimləri istisna edilməməlidir. Ermənistan böyük ehtimalla Tiflis-Bakı-Ankara formatında müdafiə sahəsində əməkdaşlığın regionda sabitlik və təhlükəsizlik üçün kifayət etmədiyini Gürcüstanın nəzərinə çatdıracaq. Həmçinin Ermənistan və Gürcüstan arasında müdafiə dialoqunu inkişaf etdirmək lazımdır. Xatırladaq ki, Gürcüstan Müdafiə Nazirliyinin rəhbəri Cuanşir Burçuladze sonuncu dəfə 2021-ci ildə Ermənistana səfər edib. Qeyd edək ki, Cuanşir Burçuladze ötən gün Ermənistana səfər edib. Bakıda İsrail səfirliyini partlatmaq istəyən şəxs saxlanıldı. Azərbaycanın təhlükəsizlik qüvvələri İsrailin Bakıdakı səfirliyinə qarşı hücumun qarşısını alıb. Globalinfo-az APA-ya istinadən xəbər verir ki, bu barədə İsrailin Inet.co.il saytı məlumat yayıb. Hadisə çərçivəsində İran əsilli bir şəxs silahlı halda səfirliyə soxulmağa cəhd edib. Azərbaycan Dövlət Təhlükəsizliyi Xidmətinin əməkdaşları onu nəzarətə götürərək tərk silah edib.
Şübhəli şəxs Bakı məhkəməsinə çıxarılıb və onun həbs müddəti 4 ay uzadılıb, məlumatda bildirilib. Naxçıvan dəhlizinə nəzarəti ələ keçir, Türkiyəyə qarşı mühasirəni qapat, ABŞ-ın Ermənistan planı. Amerika iqtisadiyyatının əsas resursları şübhəsiz ki, silah sənayesinə əsaslanır. Çünki dünyada müharibələr olmalıdır ki, Amerika öz silah sənayesi ilə bu ölkələrə silah sata bilsin. Ona görə də dünyada baş verən bütün münaqişələrin, müharibələrin arxasında ya Amerikanı, ya da görünməz qüvvə olan İngiltərəni axtarmalıyıq. Bunu Publikaza açıqlamasında siyasi elm və beynəlxalq əlaqələr üzrə Türkiyəli mütəxəssis İsmail Cingöz bildirib. O qeyd edib ki, ABŞ-ın beynəlxalq narkotik bazarına nəzarət etməsi ilə bağlı iddialar mövcuddur. Beynəlxalq narkotik bazarında qeydə alınan iddialara görə ABŞ müxtəlif vasitələrlə dərman bazarını nəzarət edərək gəlir əldə etməyin yollarını axtarır və nəzarətindən kənara çıxan narkotik baronlarına qarşı əməliyyatlar həyata keçirir. Beynəlxalq mənbələrdə də narkotiklərin əsas istehsal mərkəzlərindən biri olan Əfqanıstanda onların bu sektoru ələ keçirdiklərinə dair güclü şübhələr var. O bildirib ki, yeni dünya sisteminin yarandığı dövrdə Azərbaycan Türk dünyasının Avropaya açılan ölkəsinə çevrilib. Çünki Türk dünyasının quru əlaqəsinin Zəngəzur dəhlizi ilə Naxçıvan üzərindən Türkiyəyə bağlanacağı bu günlərdə Amerika bütün diqqətini bu coğrafiyaya yönəltmiş kimi görünür. Çünki Naxçıvan dəhlizi Pekin və London arasında tikilməkdə olan Dəmir İpək yolu layihəsinin ən mühüm qapısını təşkil edir. Bu prosesdə Amerikanın Ermənistanda məskunlaşmağa və hərbi bazaları ilə erməni coğrafiyasına nəzarəti ələ keçirməyə çalışdığı məlumdur. Çünki bu yaxınlarda Ermənistanla ABŞ arasında simvolik olsa da hərbi təlim keçirildi. Rusiyanın zəiflədiyi dövrdə ABŞ-ın Ermənistana qoşun yerləşdirməklə Naxçıvan dəhlizinə nəzarəti ələ keçirmək və Türkiyəyə qarşı mühasirə əməliyyatının şərq bölgəsini tamamlamağı hədəflədiyi anlaşılır. Amerika Ermənistana qoşun yerləşdirsə, həm Türkiyə, həm də Azərbaycanı bu yolla da Türk dünyasını təhdid etmək imkanı əldə edəcək. Həmçinin görünür ki, Fransa ABŞ-la birlikdə hərbi güc gətirməyə çalışır. ABŞ yeni dünya sisteminin qərb ofisini formalaşdırmaq üçün planını davam etdirən Londona qarşı Fransanı öz tərəfində saxlamağa cəhd edir. Aydındır ki, ABŞ həm Fələstin vasitəsilə Qəzzada, həm də Ermənistan-Azərbaycan gərginliyindən istifadə edərək bu coğrafiyada mövcudluğunu qorumağa çalışır. Lakin unutmaq olmaz ki, ABŞ beynəlxalq və qlobal miqyasda hərbi gücünü günü-gündən itirir. Yeni dünya sisteminin hegemon gücü olan Pekin və London üzərində cəmləşdiyi açıq şəkildə görünür. ABŞ Ermənistan və Qəzza üzərindən Şərqi Aralıq dənizini, Türkiyəni, Azərbaycanı və Türk dünyasını nəzarətdə saxlamaq, Şərqi Aralıq dənizi bölgəsi ilə London və Pekin arasında gedən güc mübarizəsində mən varam demək üçün çox mürəkkəb addımlar atır. Ekspert hesab edir ki, bu ABŞ-ın gücünün artırmasına imkan verilməyəcək. Nəticə itibarilə ABŞ və Fransanın həm Ermənistan, həm də Həmas vasitəsilə bu coğrafiyaya nəzarəti bərpa etmək cəhdləri olduğu, əsas məqsədlərinin Qəzza və Ermənistan-Azərbaycan gərginliklərindən istifadə edərək Türkiyəni nəzarətdə saxlamaq olduğu anlaşılsa da, bunlar Amerikanın səylərini puça çıxaracaq hərəkətlərdir. Çünki Türkiyə-Azərbaycan lokomotivi ilə Türk dövlətləri təşkilatı qarşısı alına bilməyəcək irəliləyişlər əldə etməyə başlayıb. Bu əsr Türk əsri olacaq. Amerika və Fransa bunun qarşısını ala bilməyəcək. Nəzərə almaq lazımdır ki, London və Pekin yeni dünya sisteminin yeraltı və yerüstü sərvətləri ilə zəngin olan Türk dünyası ilə ticarət əlaqələri və yaxşı münasibəti davam etdirmək üçün Amerika və Fransanı qurban verəcək vəziyyətdədirlər. Çünki beynəlxalq qlobal bazar emosiyadan çox real siyasət üzərində işləyir. Bu reallıq hegemon ölkələri Türk dövlətləri ilə yaxşı münasibətlər qurmağa təşviq edir.